26-27-ci ildir ki, bizim torpaqlar işğaldadır və getdikcə də bu illər artır. Ona görə hesab eləyirəm ki, bu baxımdan da yəni fikirləşməlidir, istifa vermək mədəniyyətdir. Əgər bacarmırsa, əgər bunların ötəsindən gələ bilmirsə və xalqın dediklərini həyata keçirə bilmirsə, istifa verməlidir. Ermənistanın baş naziri Nikol Paşinyanın və Ermənistan müdafiə nazirinin son günlər Qarabağla bağlı səsləndirdiyi fikirlər cəmiyyət içində hiddətə səbəb olub. Amma Azərbaycanın müdafiə nazirliyi, əsasən də müdafiə naziri Zakir Həsənov onların bu sərsəm açıqlamalarına fikir bildirmirlər. Paşinyanın Qarabağda verdiyi bəyanatdan izə münasibə bildirər bir kəlmə ilə. Tanınmış vəkil Bəhruz Bayramov müdafiə nazirinin bu susqunluğuna etiraz əlaməti olaraq sosial şəbəkədə status yazıb və Zakir Həsənovu vəzifəsini layiqincə icra edə bilmədiyinə görə istifa verməyə dəvət edib. Stat. Hörmətli Zakir Həsənov, mən başqalarından fərqli olaraq sizlərə açıq məktub yazmağa qərar verdim. Allah Səfər Əbiyevin atasına rəhmət etsin. Elə bilməyin, mən onu tərifləyirəm. Xeyr. Onun vaxtında Ermənistan dövlət rəhbərləri açıq-aşkar bizi təhdid etmirdi, qəsəbələr salmırdı. Kəlbəcərə yol çəkmirdi və s. Siz gələndən hər şey dəyişdi, şovlar yaşandı. Reallıqda Ermənistanın baş naziri bizi təhqir etdi. Rəsmi olaraq Qarabağın Ermənistanın olduğunu bildirdi. Niyə susuruq və nəyi gözləyirik? Əskərlərlə banan yemək vətəni azad etmir və ya Bakıda 5 avtomobillə gəzmək güya təhlükəsizliyini təmin etmək kim üçündür və kimə yarayır? Paşinyanın bu qədər təhqirlərindən sonra istifa ver və Azərbaycan xalqından üzr istə. Statın sonu. Kanalımıza müsahibə verən vəkil Bəhruz Bayramov bu statusu yazma səbəblərindən danışdı. Mənim yəni Azərbaycan Respublikası Müdafiə Naziri Zakir Həsənovla yəni şəxsiyyət olaraq hər hansı bir qərəzim yoxdur. Onun bacarığına, nazir vəzifəsinə layiq olub-olmadığı barəsində də hər hansı bir fikrim də yoxdur və hesab eləyirəm, peşəkar hərbiçi olmağına da heç bir şübhəm yoxdur. Peşəkar zabit olmağına, hərbiçi olmağına da şübhəm yoxdur. Belə bir bəyanatın verməsinin müəyyən əsasları var. Zakir Həsənov 2013-cü ildə Müdafiə Naziri səfirləmirəmsə təyin olundu prezident seçkilərindən sonra və orada bir müddət canlanma yaratdı və biz də ondan gözləntilərimiz çox idi. Görüşlər keçirirdi, gedirdi və 2014-cü ildə də hətta hərbi əməliyyatlar da keçirilirdi. Ermənilər deməli işğal olunmuş ərazilərimizdə helikopter vuruldu. Amma 2015-ci ildən başlayaraq bir susqunluq oldu. 2016-cı ildə bəli, aprel döyüşləri oldu. Və ermənilər sürətlə işğal olunmuş ərazilərimizdə məskunlaşmağa başladılar. Və artıq yollar çəkirlər, Vardeniz rayonundan Kəlbəcər ərazisini keçməklə Qarabağa yol çəkdilər, Zəngilan Araz boyunca ikinci, üçüncü yolu çəkirlər, otellər tikməyə başladılar. Bunlar hansı ki, heç Dağlıq Qarabağ ərazisinə, Kəlbəcərdə istisu zavodunu təzədən bərpa eləməyə başladılar. Və eyni zamanda Paşinyan baş nazir işləyəndən sonra dəfələrlə işğal olunmuş ərazilərimizə gəldi. Bizi təhqir elədi, millət olaraq mən hesab edirəm, bizi təhqir elədi. Qarabağın Ermənistan olduğunu bildirdi. Dəfələrlə Şuşada, digər işğal olunmuş ərazilərimizdə tədbirlər keçirməyə başladı. Bütün bunların cavab olaraq Müdafiə Naziri tərəfindən hər hansı bir addım atılmadı. Hətta jurnalist Zakir Həsənova sual verir. Zakir Həsənov bildirir ki, Paşinyanın səfəri bağlı sual verir və bildirir ki, bu siyasi xarakterli, bu suala cavab vermək iqtidarında olmadığını bildirir. Bütün bunlar onu göstərir ki, mən hesab elədim ki, bu Qarabağ bizim ağrımızdır, işğal olunmuş ərazilər. Hər bir Azərbaycan vətən, millətini, vətənini sevən hər bir Azərbaycan vətəndaşının borcudur onu tələb eləmək və onun azadlığı uğrunda şəhid olmağa hazır olmalıdır. Bütün varlığı ilə, həyatı ilə hər şeyə hazır olmalıdır və bütün bunlara görə də mən məcbur oldum, belə bir status yazdım ki, yəni
Bakı şəhərində 5 dənə mühafizə maşınından gəzməklə deyil, əskərlərlə oturub şəkil çəkdirməklə deyil. Bu təhqirlərə, bu təhdidlərə cavab vermək lazımdır. Bu məskunlaşmanın qarşısını almaq lazımdır. Hər hansı bir əməliyyatlar keçirmək lazımdır. Təəssüf ki, ona görə də mən istefasını tələb elədim və bildirdim ki, Azərbaycan xalqından üzr istə. Və bu gedişlə də bu susqunluğun mən səbəbini bilmək istəyirəm ki, Paşinyanın bu qədər bəyanatlarının qarşısında, bu qədər işğal olunmuş ərazilərimizdə aparılan məskunlaşmağa dair tikinti quruculuq işləri aparırlar, zavodlar tikirlər, otellər tikirlər, məktəblər açırlar, Zəngilanda, Qubadlıda, Füzulidə, Cəbrayılda, Kəlbəcərdə, hərbiçilərə hətta Kəlbəcərdə artıq binalar tikirlər. Bunların cavabı nə vaxt veriləcək? Bəzi özlərinə yaxın saytlar var. Bilirsiniz, mən xalqımı, dövlətimi, vətənimi, millətimi çox sevən bir insanam və hamında belə olmağını arzuluyorum. Bu vətən bizimdir. Deməli, saytlar ki, artıq Azərbaycan ordusu Qarabağa girdi, hərbi təlimlər elədi, yaxınlarda Qarabağ azad olunacaq. Belə bəyanatlar, belə gülünc bəyanatlar bizə lazım deyil, bizə real iş lazımdır. Real əməl lazımdır ki, necə ki, Ermənistan Respublikasının baş naziri, müdafiə naziri gəlir həmin əməllərində göstərirlər. Ona görə də tez-tez də hərbiçimizi şəhid olur, mülki vətəndaşımız şəhid olur, yazırlar ki, təxribat. Təxribatın anlayışı xarici dövlət və düşmən təşkilatının agentlərinin yanğın partlayış şəklində törətdikləri pozçuluq işidir. Bu belə iş deyil. Bunlar işğal olmuş, 20% torpağımızı işğal eləyiblər və diktə eləyirlər. Və sanki Müdafiə Nazirimizin bu susqunluğu da, heç bir cavab olmadığı da Qarabağın sanki biz işğal olunmuş ərazilərin onları verilməsi ilə razılaşırıq. Və ona görə də mən belə bir status yazmağa məcbur oldum. 2011-ci ildə mən səhv eləmirəm ATƏT-in nümayəndələri ilə görüşdə olmuşdu ki, hər hansı bir obyekt oradan istifadə edərsə, çünki Azərbaycan Respublikasının təhlükəsi ərazisidir, təhlükə vurulacaq. Amma 2015-ci ildə mən səhv eləmirəm 2015-ci ildən başlayaraq həmin aeroportdan nəinki istifadə elədilər, hətta orada sərgi, təlimlər keçməyə başladılar. Və biz tərəfdən də həmin aeroportun istifadəsinə dair hər hansı bir tədbir yoxdur. Bəhruz Bayramov əlavə edib ki, regionda yaranan gərgin siyasi vəziyyətdən və Ermənistan hakimiyyətində baş verən qarışıqlıqdan istifadə edərək antiterror əməliyyatları keçirmək lazımdır. Bir məsələni də qeyd edim ki, hal-hazırda əməliyyatların aparması, antiterror əməliyyatların aparması, ermənilərin bu işğalçı siyasəti ilə yanaşı, bu məskunlaşma aparmasını, yəni xalqın tələbidir. Bir günlər sifarişdir, xalqın sifarişidir ki, əməliyyatlar aparılmalıdır. Mən hesab eləyirəm ki, həm də bir günlər bir neçə ay bundan qabaq daha real idi. Yəni, başqa qonşu dövlətlərdə baş verən hadisələr, Ermənistanda hakimiyyət dəyişikliyi, İran-Amerika Birləşmiş Ştatları münasibətləri fonunda, yəni çox real əlverişli şərait əldə eləmişik həmin antiterror əməliyyatlarının aparması və onun üçün həmin beynəlxalq təşkilatların bəyanatları var, eyni zamanda BMT-nin 4 qətnaməsi var, Təhlükəsizlik Şurasının 4 qətnaməsi var, işğal olunmuş ərazilərimizin oldu. Həmin beynəlxalq qanunvericilik və beynəlxalq təşkilatların qəbul etdiyi qərarlar həmin antiterror əməliyyatların aparılmasının bizim üçün həm hüquqi əsasları var, həm də vacib edir. Və bu, mən hesab eləyirəm ki, xalqın, millətin çoxluğunun fikri ondan ibarətdir ki, bəli, bu əməliyyatlara başlamaq lazımdır. Artıq bizim torpağımızın işğalının 26-27-ci ildir ki, bizim torpaqlar işğaldadır və getdikcə də bu illər artır. Ona görə hesab eləyirəm ki, bu baxımdan da yəni fikirləşməlidir, istifa vermək,
mədəniyyətdir. Əgər bacarmırsa, əgər bunların ötəsindən gələ bilmirsə və xalqın dediklərini həyata keçirə bilmirsə, istefa verməlidir. Biz müəyyən əməliyyatlar keçirə bilərdik. Ən azı biz müəyyən əməliyyatlar keçirib erməniləri sülhə, erməni işğalçılarını sülhə məcbur eləyə bilərik. Amma bu günləri Rusiyanın tutaq ki, Sarkisyan, Kaçaryan hakimiyyətinə olan münasibəti ilə Paşinyan hakimiyyətinə olan münasibəti eyni deyildir. Və yaxud İran, Amerika Birləşmiş Ştatları münasibətləri və eyni zamanda da bütün bunlar həmin əməliyyatların keçirilməsi üçün əlverişli şəraitin yerində olduğunu bir daha diktəyirik. Vacibliyini göstərir. Biz keçirməliyik əməliyyatlar və bütün dünyaya, yəni BMT-nin Təhlükəsizlik Şurasının qərarları var, beynəlxalq təşkilatları ki, biz işğala məruz qalmışıq. Və hesab edirəm ki, həm də bütün dünyaya bir millət, bir dövlət olaraq özümüzü təsdiq edəməliyik. BMT-nin nizamnaməsinin 49-cu maddəsi var. Orada göstərir ki, işğal olunmuş ərazilərdə məskunlaşma ola bilməz, aparıla bilməz. Amma ermənilər işğal olunmuş ərazilərdə, o indi Dağlıq Qarabağdan əlavə, o işğal olunmuş ərazilərdə də məskunlaşma aparır. Xaricdən ermənilər köçürülür, terrorçu təşkilatlar yerləşdirilir. Bütün, yəni BMT-nin nizamnaməsinə də uyğundur, amma biz heç bir cavab görmürük. Müdafiə naziri olaraq əməliyyatlar aparmalıdır. Ən azından ermənilərin məskunlaşmanın qarşısını almaq lazımdır. Niyə Xocalı aeroportundan istifadə eləsinlər, bizim hava məkanında müqavimət göstərsinlər? Son günlər 5 nəfər hərbiçi itirilib, erməni tərəfindən 2 hərbiçi. Amma biz onlara diktə eləməliyik. Biz diktə eləməliyik, biz məcbur eləməliyik ki, onlar gəlib bizlə sülh danışıqlarını aparsın. Amma indiki şəraitdə heç nə görünmür. Və ona görə də bu səbəblərdən ya vəzifəni layiqincə yerinə yetirirsən, xalqın istəyinə uyğun olar. Ya da bacarmırsan, kənara çəkib başqa bir şəxs yəni.